Deyirəm həyət bacanın işi qurtarmır da. Halal olsun Aysun, halal olsun. Yorulmayasan. Allah işi yaman eləsin. Aa, sizi inandırım ki, baxın bu böyük həyət baca dəyərli izləyicilərimiz. Hələ üstəlik 4 otaqdan əlavə 2 dənə kira verilən 2 otaqlı mənzilimiz də var oradakı. Evimiz 62 min manata tam təmirli əlim yandıda Nə satılır. danışır? Bu boyda həyət baca. Bəh, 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 bəh. Həqiqətən də çox gözəl, möhtəşəm. Həyətimizin də sanitar qovşağı mövcuddur. Eyni zamanda evin içinin də sanitar qovşağı mövcuddur. İstəyirəm Rövşən bəy ətraflı şəkildə göstərəsiniz. Bu həyətinkidir. Maşallah. Əladır, əladır. Gəl. Əl üz yumağa yeri, suyu, qazı, işığı, bütün kommunalləri var. Maşallah. Evimiz yerdən 3 daş kürsünün üstündə yerləşir. İçəri girişdə baxın belə bir Dəhliz. Bura dəhliz deyil. Bura əvvəl eyvan olub, sonra buranı bağlayıblar. Və buranın sanitar qovşağında burada da mövcuddur. Dəyərli izləyicilərimiz, dəhlizimiz hələ qabaqdadır. Buyurun gəlin. Bir sanitar qovşağımız, iki sanitar qovşağımız. Hərəsi ayrı-ayrıdır ya. Biri hamamımızdır, biri sanitar qovşaq ayrı-ayrıdır. Dəyərli xanımlarımız, bura əvvəl dəhliz olub, eyvan olub, üzürlü bilin, bağlayıb belə xudmani bir dəhliz yaradıblar ki, mətbəximiz də burada mövcuddur. Buyurun gəlin Rövşən bəy. Baxın, geniş dolablara malik olan mətbəximizin içərisində geniş də sizi inandırım ki, qonaq otağı qədər iridir. Geniş, Və burada maşallah. belə bir yerimiz var ki, bura pəncərə sistemini əvəz eləyir. Arada görürsünüz, açıb havalandırmaq üçün. Buyurun gəlin Rövşən bəy. İstəyirsə oranı örtün, zəhmət olmasa. Örtün. Aha. Artıq dəhlizimiz buradan başlayır. Sadəcə oranı bağlayıblar. Baxın, geniş, tavan hündür, işıqlı, səliqəli qapılara malik, çox gözəl. İstəyirəm bir-bir yataq otaqlarını göstərəm. Bura bizim bir yataq otağımız, iki çarpayı, bir dolablıq. Bura bizim ikinci geniş yataq otağımız. Görürsünüz. Həqiqətən də inandırım ki, hansı mebeli yığırsan yığ da, istəyirsən Çox ən böyük yekəsini gətir. Sizi inandırım ki, yəni həqiqətən də genişdir ya. Buyurun gəlin. Yəni videoda baxıb alda, bəziləri aldanlar video böyük göstərir. Yox, videoluq deyil. Evin özü genişdir. Böyükdür, yox, böyük Evin evdir. özü genişdir. Çox böyük evdir, dostlar. Burada bizim qonaq otağımızdır ki, bəh bəh bəh. Ay Allah, kənd həyatı, əsl kənd həyatı. Dəm çaynikimiz, çaynikimiz. İsti-isti oturursan peçin qırağında. Bəh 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 bəh. Hələ o evin ağ birçəyi, ağsaqqalı varsa, dəymə keyfimə. Qiymət 62 min manata. 051 558 08 28 Rövşən bəyin əlaqə nömrələridir. 055 570 96 40 Aysun xanımın əlaqə nömrəsidir. Fürsəti qaçırmayın.